Hörmətli tamaşaçılar, dostlar, əziz izləyicilər, sizi salamlayıram. 24 sentyabr Qarqıcaq məhəlləsində sizə çox gözəl, lüks bir villa təqdim edəcəm. 6 otaqlı, 5 artı 1 villadır bura Qarqıcaqda və dənizə 3 kilometr yarım, 4 kilometr məsafə, maşınla belə deyək 10 dəqiqə. Çox gözəl mənzərə var bu binanın arxa tərəfində. Önü heç vaxt qapanmayacaq dəniz mənzərəsi. Bu villanın görünüşüdür. Burada maşınla içəri daxil olub. 2 dənə maşınlıq yer var orada. Yaşayan hovuzu, saunası, fitnesi. Baxın, burada ən az 2 dənə maşın, hətta 3-cü maşını da qoymaq mümkündür. İndi içəri daxil olaq. Qarqıcaq bu hissəsi villalar olan hissədir, dağlıq bölgəsidir. Burada son dönemler ultra lüks villalar tikilir. Tələb böyükdür. Avropalılar, Rusya, Ukrayna çox gələnlər var və villaya tələb böyükdür. Bura bizim villanın girişidir. Nərdivanlarla aşağı enirik. Bu tərəf həyəti. Orada generator var. Biz isə içəridən başlayaq. Gözəl panoramik pəncərələr. Böyük qapısı. Və içəri daxil oluruq. Villanın hər tərəfində yerdən qızdırma isitmə sistemi, kombi sistemi var. Sifarişlə şkaflar. 6 otaqlı mənzildir. Burada bir otaqdır sol tərəfdə. Pəncərələrin hündürlüyü 2 metr 80 santimetrdir. Ona görə villa çox işıqlıdır. Aşağıda bir sanuzul. Və burada böyük salon. Salonda isə pəncərələr yerdən ta ki tavana qədərdir. Haradasa 5 metr. Burada televizor. Ev, villanın beyaz əşyaları, yəni texnikası üstündə verilir. Kondisionerlər, xaladelnik, buzdolabı, soyuducu, hər dildə dedim. Paltar yuyan maşın, qab yuyan maşın. Baxın, mərkəzi isitmə, mərkəzi kondisioner. İndi birazdan çölə çıxarıq və mənzərəyə baxarıq. Hələ ki villanın içini göstərim sizə. Deməli, 2 otaq bizdə aşağı birinci mərtəbədədir. Girişdə indi isə aşağı düşürəm. Aşağıda sauna, fitness, hər şey üçün yer nəzərdə tutulub. Baxın, bura bodrum kat adlanır, yəni padval, rus dilində desək, zirzəmi. Amma bura əlbəttə ki, o padvallardan deyil. Burada da öz sanuzlu var, kondisioner qoyulub, bu ərazidə fitness alətlər gətiriləcək. Burada isə gözəl sauna, buxar otağı və tük hamamı. Qaranlıqdır, amma yəni təxmini bildiniz. Balaca, ailəvi, yəni şəxsi öz hamamımızdır. İstədiyiniz kimi istifadə edə bilirsiniz. Yəni bura ümumi kompleks deyil ki, yəni narahatçılıq olsun, istədiyiniz zaman aşağı enib məşq eləyirsiniz, sauna, hamama girirsiniz və bir sözdən həyatdan zövq ala bilərsiniz. İndi isə yuxarı qalxıram. Yer mərmərdəndir. Keyfiyyətli materiallardan istifadə olunub. Və gəldik ikinci mərtəbəyə çıxdıq. Burada isə daha 2 dənə otaq var. Bu bir otaq. Öz şəxsi sanuzlu. Və balkonu. Balkonun setkasına kimi çəkiblər. Buradan mənzərəyə baxırıq. Birazdan daha gözəl baxacaq. Bu villanın arsası 560 kvadrat. Arsa, yəni torpaq sahəsi 560 kvadrat metrdir. Villanın oturma alanı isə haradasa 400 kvadrat metrdir.
Bu isə növbəti otağımız. Şkaflar hamısı sifarişləndi yerdən yuxarıya qədər. Baxın, heç bir çıxıntı filan yoxdur. Hamısı öz yerinə oturdulub. Qəşəng şəkildə. Bu otağın mənzərəsi isə doğrudan da nə bilim, sözlə ifadə eləmək çətindir bura. Həm dağ, həm dəniz. Baxın, ətraf hamısı villalardır. Burada qonşu villa satılıb artıq. Baxın, Aralıq dənizi, meşələr, dağlar. Və yavaş-yavaş mən sonuncu mərtəbəyə qalxıram. Villanın hər yerinin şüşələr, pəncərələr olmağı adama çox xoşdur, rahatçılıq verir. Komfortu artırır içəridə. Hara baxırsan pəncərə, işıqlı, çox gözəldir. Bu da növbəti bir otaq. Bütün otaqlarda sanuzol və balkon var. Demək olar ki. Buranın balkonu isə bir başqa aləmdir. Buradan başlayır. Baxın. Balkonun böyüklüyünə baxın. Bütün villanı əhatə eləyir. Ta ki sona qədər. Hətta bu tərəfdə də var. Tam villanı girişdən sağ və sol tərəf boyu balkondur. Çox gözəldir, çox böyükdür. Buradan isə növbəti otağa girirəm. Kondisionerlər asılıb. Şkaflar, hər şey qurulub. Burada da bir mətbəx var. Yenə gözəl şkaflar, qarderoblar. Mükəmməl bir villa. Bu villaya sahib olmaq istəsəniz, mənimlə əlaqə saxlayın. Villanın, dediyim kimi, oturma alanı 400 kvadrat metrdir. Qiyməti 1 milyon 200 min avrodur. Bu da belə. İndi isə hovuza düşəcəm. Hovuzun kənarından baxaq. Bəli, təkcə bu mənzərə özü çox qiymətlidir. Yəni, bu mənzərəni burada yaşamaq, mənzərəni hər gün görmək, bu havanı udmaq özü bəlkə də qiymətsizdir. Çox dəyərli bir yerdir. Bəli, əziz dostlar, mən artıq hovuz olan yerə çıxdım. Bura salondur. Bütün villalarda belə olur. Yəni, salondan birbaşa rahat hovuza çıxırsan. Bura kamelyasıdır. Burada da balaca mətbəx, duş. Gözəl hovuz. Orada balaca uşaq hovuzu var. Arxa tərəfdə biraz otlar indi, onlar təmizliyi düzəldiləcək. O, önəmli bir şeydir, xırda bir şeydir. Və yenə də gəldik bu mənzərəyə çıxdıq. Bura mənzərəyə ən yaxın olan hissədə dayanmışam. Və önüm hər yer açıq. Burada da balaca bir yer var, masa qoymaq olar, dekorativ bitkilər filan və bu hovuzun üstünü də bağlamaq olar qışda, yəni istifadə eləmək üçün çox şeylə eləmək olar. Bir də buradan göstərdim sizə. Bəli, əziz dostlar, bu villanın qiyməti 1 milyon 200 min avrodur. Bazarlıq var, istəyən olsa əlaqə saxlayın. Villa hazırdır, sadəcə əşya qoyub yaşamaq qalır. Bununla da sizinlə sağollaşıram. İnşallah növbəti videolarda görüşənə dək. Sağ olun, var olun.